Fermada çətənək kolları yetişdirən 4 nəfər saxlanılıb. Sabirabad rayon polis şöbəsinin Qara Günay polis bölməsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan rayon sakinləri Fəzail Məcidov, qardaşı Fədail, İnqilab İsmiyev və İlşat Heydərli saxlanılıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, iki qardaşa məxsus rayonun Çöl Beşdəli kəndi ərazisində yerləşən fermanın sahəsinə baxış zamanı xüsusi aqrotexniki qaydada qulluq edərək yetişdirdikləri yaş çəkisi yarım ton olan 516 ədəd çətənək olub və 6 kilogram marixuana aşkarlanıb. Faktla bağlı cinayət işi başlanıb və saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir. Şəmistan Fikrətli Aydın Yavərzadə, Bugün informasiya proqramı üçün.